Amerikan səsinin əfrində Bayrəm İskəndər oldu. Günün əsas xəbərləri. Putin və Ərdoğan arasında son çıda görüş baş tutdu. Şimali Koreya hiperses raketini sınaqdan keçirib. Navayni və yoldaşlarına qarşı yeni dinayət şansı. İndi isə daha ətraflı. Rusiya və Türkiyə prezidentləri arasında sonradan danışıqlar keçirilib. Rusiya prezidentinin mətbuat xadimi Dmitri Peskov media nümayəndələrinə bildirib ki, görüş təxminən 3 saat davam edib. Prezidentlər danışıqların yekununa dair mətbuat üçün açıqlama verməyib. Danışıqlar zamanı Putin və Ərdoğan iki ölkə arasında iqtisadi əlaqələri və beynəlxalq münasibətləri müzakirə ediblər. Rusiya prezidenti Suriya və Liviyadakı vəziyyətlə bağlı iki ölkənin uğurlu qarşılıqlı fəaliyyətini qeyd edib, deyə TASS agentliyi bildirib. Qarışıqların gedişatında Qarağəbəddə atəşəhsə nəzarət mərkəzinin işi barədə də söhbətlər edildi. Görüş vaxtı Rusiya prezidenti Vladimir Putin Rusiya ilə Türkiyə arasındakı əməkdaşlığın Qarabağda və bölgədə sabitliyin ciddi təminatının olduğunu bildirir. Azərbaycanla Ermənistan arasındakı sərhəddə atəşkəsə nəzarət üçün Rusiya-Türkiyə mərkəzi aktiv fəaliyyət göstərir və bu əməkdaşlıq barışmağa yönəlmiş növbəti addımlar üzrə tərəflərin mövqelərinin əlaqələndirilməsinin razlığının ciddi təminatıdır deyə Putin bildirib. Bu o demək Putin həmçinin Türkiyə tərəfi ilə görüşlərinin hələ asan keçmədiyini desə də, iki ölkənin qrupun və təşkilatlar vasitəsilə təmas nöqtəsi tapa bildiklərini bildirir. Danışıqlar bəzən asan keçmir, amma yekun nəticə müsbət olur. Bizim qruplarımız hər iki tərəf üçün faydalı kompromislər tapmağı öyrənib, deyə əlavə edir. Öz növbəsində Prezident Ərdoğan Putinlə danışıqlar barədə bildirib ki, mən inanıram ki, Türkiyə ilə Rusiya arasındakı münasibətlərimiz günü-gündən daha da güclənib, böyük faydalar verir. Digər tərəfdən Ərdoğanla sağoldaşarkən Prezident Putin həmkarına Rusiyanın Sputnik peyvəndini vurdurmağı məsləhət görür. Özüm də sınamışam, yoluxmuş köməkçimlə günərzinə təmasda olsam da xəstələnməmişəm. Odcə növbəti dəfə Sputnik vaksina ilə vaksinlərindiyə Putin Ərdoğana bildirib. Ərdoğan isə cavabında artıq vurdurmuşam Pfizer Biontech ilə 3-cü doza deyib. Xatırladaq ki, Kremlin daha əvvəl yaydığı məlumatlarda müzakirələrin əsasən siyasi və iqtisadi əməkdaşlıqla bağlı olacağını bildirmişdi. Şimali Koreya yeni Hypersonic raketini sınaqdan keçirib. Koreyanın mərkəzi xəbər agentliyi sınağın çərşənbə günü baş tutduğunu xəbər verir. Şimali Koreyanın mərkəzi xəbər agentliyi Şimali Koreyanın Şimal regionundakı Changgang vilayətinin səmasına buraxdığı hipersəsli Hwasan-8 adlı raketin ilk fotosunu yayımlayır. Xəbər agentliyi məlumatda sınağın uğurla keçirildiyini və bu hipersəsli silahın Şimali Koreya lideri Kim Çeninin yanvar ayında böyük bir siyasi toplantıda bəyan etdiyi 5 illik müdafiə planının 5 prioritetlərindən biri olduğunu bildirir. Sinag raketin aktiv hissələrindəki naviqasiya nəzarətini və dəniyyiklığını, həmçinin manevr və hiper-səs döyüş başlığının uçuş qabiliyyətini özündə birləşdirən texniki xüsusiyyətləri təsdiqləyib deyə xəbərdə bildirilir. Müdafiə üzrə mütəxəssislərin dediyinə görə Şimali Koreyanın hiper-səsli raketin inşa etdirməsinin səbəbi həm Abşu, həm də Şimal-Şərqasiyəda raketlərdən müdafiə sistemlərindən nüfuz etmək cəhdidir. Hiper-səsli raketlər nəişəyyətib balistik raketlərdən 5 dəfə sürətli olur. Nisbətən aşağı yüksəklikdə olsa bildiyi və uçur zamanı manevrə edə bildiyi üçün hipersəsli hərəkətləri aşkar etməyə və lə çevirmə daha çətindir. Rusiya SNSdə Komitəsi müxalifət lider Aleksey Navalnyə qarşı daha bir cinayət işi qaldırıb. O və bir neçə tərəfdarı ekstremist birlik yaratmaqda ittiham edilir. Navalny yeni ittihamla 10 il müddətini azadlıqdan məhrum etməklə üzləşə bilər. İstintaq komitəsi bildirib ki, Aleksey Navalny, Leonid Volkov, Ivan Zhdanov birliş yaratmaqda və ona rəhbərlik etməkdə cinayətləndirilir. Lubov Sobov, Yevslav Gimadi, Ruslan Shafeeddinov isə bu birliyin üzvü olmaqda ittiham edilir. Ivan Zhdanov özünə qarşı yeni cinayət işini açıq siyasi motivlə adlandırır. Bu əkserən bizim informasiya maşınımızın əleyhinə yönənlidir. Bizim informasiya kanallarımızı bağlamaq, Apple və Google-a göstərmək istəyirlər ki, əgər siz bunların YouTube kanallarını bağlamasanız, sizin əməkdaşlarınız barədə cinayət işi açarıq, deyə Ivan Zhdanov bildirir. İttihamnamədə iddia olunduğu kimi 2014-cü ildə ekstremist birlik yaradıb. Boyko Vəjdanov isə dərhal ona qoşulublar. İstintaq nazvalı anti-korrupsiya fondunu məsələ bir ekstremist birlik hesab edir. Digər tərəfdən ittihamnamədə deyilir ki, ekstremist birliyin qanunazidd fəaliyyəti həm dövlət, həm də hakimiyyət orqanları və onların apardığı siyasətinin gözdən salınmasına, regionlarda vəziyyətin sabitləşdirilməsinə, əhəldə etiraz əhvalı yaradılmasına yönəlib. Digər tərəfdən qeyd olunur ki, qadağan olmuş informasiyanın yayılması üçün Navalny şəxsi YouTube kanalından istifadə edilib. Azadlıq Radiosunun Rus xidməti yazır ki, İstintaq komitəsinin adlarının çəkdiyaz insanlarının əksəriyyəti hazırda Rusiya xaricisində yaşayır. Aleksey Navalny isə Vladimir vilayətindəki koloniyada cəza çəkir. Dələduzluq ittihamı ilə məhkum edilmiş Navalny-nin cəza müddəti 2023-cü ildə bitir. İttihamnamədə adı çəkilən operator Pavel Zelinski də həbsxanadadır. Navalinin tərəfdarları həmin dillər ki, onun hakimiyyət tərəfindən təqib olunması sırf siyasi fəaliyyəti ilə bağlıdır. Bir sıra nəvuzlü təşkilatlar Aleksey Navalinin siyasi məhbus hüququnı tanıdıqlarını bildiriblər. Dünyaya baxış proqramını izləyirsiniz. Amerikanın əlisa hərbi vəzifəli zabitlərı Ab senatındakı dinləmələrdə Əfqanıstandan təxliyə ilə bağlı ifadələr verib. Hərbiçlər Əfqanıstandan çıxışı maddi-texniki uğur, lakin strateji baxımdan uğursuzluq kimi xarakterizə edib. Abuşon yüksək səviyyəli generalı Çərşənbə axşamı Əfqanıstanın təxliyə missiyasını və müharibənin ümumi sonunu açıq şəkildə qiymətləndirib. Bu maddi-texniki uğur, lakin strateji uğursuzluq idi. Nəcisə strateji qursuzluqdur. Kabil düşmən nəzarətindədir. Bunu izah etmək üçün başqa bir yol yoxdur. Bu 20 gün deyil, 20 ilin icmalıdır. O milli mərkəzi komandanlığın rəhbəri General Frank Mackenzie ilə birlikdə ən az 2500 əskərin qalmasını istədiklərini deyib. Mənim qiymətləndirməm 20-ci ilin payızında gerçəkləşmişdi və bütün müddət ərzində olduğu kimi qalır. 2500 sabit sayı saxlamaq və bu üçün 5-ə qədər çata bilər. Təxminən bu yolla danışıqlar həll olunana qədər davam etmək olar. Əfqanistanda 2500 əsgər saxlamağımızı tövsiyə etdim. Həm də əvvəllər 2020-ci ilin payızında tövsiyə etdim kimi, o vaxt 4500-ə sahib olar. Bunlar mənim şəxsi fikirlərimdir. Bu qüvvələrin geri çəkilməsinin qaçılmaz olaraq Əfqanistan hərbi qüvvələrinin və nəhsədə Əfqanistan hökumətinin çökməsinə gətirib çıxaracağı qənaətində idi. Generalların dedikləri prezident Joe Biden-ın iddiaları ilə ziddiyyət təşkil edir. Biden Abushun kiçik bir hərbi qüvvəsini Əfqanistanda saxlamağa çağıran məsləhətçilərini xatırlamadığını demişdi. Ağev çərşənbə axşamı bütün qoşunların çıxarılması qərarını müdafiə edib Ora da 2500 əsgər saxlasaydı, qoşun sayını artırmalı, Talibanla müharibə etməli olardıq. Abaş daha çox itki verərdi. Bu hər kəsin aydın gördüyü bir həqiqət idi. Həm respublikaçılar, həm də demokratlar prezidentin bunu etməyəcəyini dedikdən sonra Amerikalıları və Əfqanıstan müttəfiqlərini ölkədə qoyduqları üçün administrasiyanı tənqid edib, oradakı antiterror müharibəsinin gələcəyi ilə bağlı suallar da verilib. We must negotiate. Ordunun Əfqanistandən gələn terror təhdidlərini məğlub etmək vəzifəsi çətinləşibmi? Bəli. Taliban və onun digər terror ortaqlarının Əfqanistandən getdikdən sonra daha çox təlim və hazırlıq qabiliyyəti varmı? Bəli. El-Qəida və İŞİD kimi təşkilatların Əfqanistandən terror fəaliyyətləri üçün savaş meydançası kimi istifadə etmələrini inkar edə biləcəyimizə əminsizmi? Düşünürəm ki, bunu hələ görəcəyik. Ordu Mackenzinin məsuliyyətini üzərinə götürdüyü 10 mülki vətəndaşın ölümünə səbəb olan geri çəkilmənin son günlərində etdiyi yanlış dron hücumu üçün sərt tənqidlərə məruz qalıb. Yüksək səviyyəli müdafiə rəsmiləri eyni zamanda Abuş Kəşfiyyatının Kabilin sürətlə təslim olmasını gözləmədiyini bir daha vurğulayıb. Ancaq təhlimlərdə onlar Amerikanın mülki idarələrinə mesaj göndəriblər və daha sonra Əfqanıstan lideri Əşraf Qani devrilib. İstənilən rəhbərə məsləhət görərdim. Tarix və bitmə tarixləri qoymayın. Hər şey şərtlərə əsaslansın və ard-arda iki prezident tarixləri qeyd edib. Bərabərton yek peyamım mühümdur. Prezidentiniz paytaxt müdafiəsinin ortasında birdən-birə yox olursa, düşünürəm ki, orada heç bir mövqe tutmaq şansı qalmaz. Abushun Əfqanistandan çıxması Hindistan və Pakistan arasında gərginliyin azalmasına o qədər də təsir etməyib. Digər tərəfdən Abush prezidenti ilə Hindistanın baş naziri arasında keçirilən görüşü bəzi mütəxəssislər münasibətlərdə yeni bir dövrün başlanğızı kimi qiymətləndirir. İki ölkənin liderləri arasındakı tarixi görüş Abış-Hindistan münasibətlərində yeni bir dövr olub. Birgi açıqlamaları zamanı onlar bu görüşü qlobal yaxşılıq naminə ortaqlıq olaraq xarakterizə edib. Bunun ki dünyanın ən böyük 2 demokratiyasının olduğu Hindistanla Amerika Birləşmiş Ştatları arasındakı əlaqələr daha güclü, daha yaxın və daha sıx olacaq və bununla biz bütün dünyaya fayda gətirə biləcəyik. Bəs Pakistan Ölkə əsas düşməni nüvə enerjisi olan Hindistan və münaqişəli Əfqanistan arasında sıxışıb qalıb. Son həftələr abuşun ölkəni tərk etməsindən və Əfqanistan hökumətinin yenidən Talibanın nəzarətinə keçməsindən bəri minlərlə ümidsiz əfqan Pakistana qaçıb. Abuş prezidenti Joe Biden cümə günü Hindistanın baş naziri Narendra Modi ilə görüşdüyü zaman Pakistan lideri Əfqanistanda 20 illik münaqişə zamanı Pakistana verdiyi zərərlə görə ABŞ-i ittiham etmək və bununla bağlı suallar vermək üçün BMT-nin baş assambleyasında çıxış edir. ABŞ ona yardım edən insanlara, tərcüməçilərə, ümumiyyətlə Amerikaya yardım edən hər kəsə qayğı göstərməyə çalışır. Bəs biz bu qədər əziyyət çəkməyimizin yeganə səbəbi Əfqanistana qarşı müharibədə ABŞ-la müttəfiq olmamağımız oldu. Bu sözlərin Abşla Pakistan eləcə də Pakistanla Hindistan arasında gərginliyi artıra biləcəyi ehtimal olunur. Aydındır ki, Bayden administrasiyasının Pakistana qarşı səbri tükənib və onun rəhbərliyi Əfqanistan üzərində ikili oyun oynayır. Müttəfiq kimi görünsə də, əslində Abşın düşmənlərini dəstəkləyir the enemies of of the United States. Amerika'nın səsi, Ağ Evin mətbuat katibi Jim Psakidən xüsusilə də Bidenin keçən həftə təcavüzkar diplomatiya adlandırmasından sonra nəyə görə ABŞ və Pakistan liderlərinin üz-üzə gəlmədiyinin səbəbini soruşanda o belə deyir. Biz Pakistanın Dövlət Departamenti və Müdafiə Nazirliyi və Administrasiyanın digər liderləri ilə çox yüksək səviyyədə əlaqə saxlayırıq of course has a team an expert team deployed to do exactly that. Lakin analitiklər deyirlər ki, belə yüksək səviyyəli görüşlər məhsuldar olmaya da bilər. Baş nazir Xanla görüşmək Biden administrasiyası üçün nə isə əsaslı şəkildə dəyişmək demək deyil. Biden və Xan arasında görüşün olmamasının digər səbəbi isə fikrimcə müddətdir. ABŞ-ın Pakistanla münasibətlərinə çox əhəmiyyətli iş əlaqələri kimi baxmasıdır. Mən düşünmürəm ki, abş rəsmiləri Baydonun Xanla telefonla danışıq xatirinə Pakistana üstünlük və ya məmnuniyyət vermək istəsinlər. Biden, bu görüş abş Hindistan münasibətlərində yeni bir mərhələlərin başlanğıcı olduğu və belə görünür, Pakistan buna kənardan baxar. Bu gün dünyaya baxdıqça çatdıracaqlarımız bu qədər. Amerikanın səsinin əfrindən mən Bayram Şəhzađarov silə sağlaşıram. Hələlik.